Abşeron rayonunda 1998-ci il təvəllüdlü Babaxan küçədə qızla gəzən əvvəllər tanımadığı Sübhanı bıçaqlayıb. Məlumata görə Babaxan marketin qarşısında Sübhanın qeyri-rəsmi nikahda yaşadığı Lalə ilə öpüşdüyünü görüb. Bu Babaxanı qəzəbləndirib. O Sübhana yaxınlaşaraq onların hərəkətlərinin ictimai əxlaq normalarına uyğun olmadığını deyib və analarımız, bacılarımız sizə baxır deyib. Bu iraddan sonra tərəflər arasında mübahisə yaranıb. Sübhanın Babaxana zərbə vurduğu, onların əlbəyaxı olduğu bildirilir. Mübahisə zamanı Babaxan cibində gəzdirdiyi bıçağı çıxararaq Sübhanı qarın nahiyəsindən bir dəfə vurub. Yaralı dərhal xəstəxanaya çatdırılıb və əməliyyat olunub. Hadisədən sonra Babaxan bir müddət gizlənsə də polis tərəfindən saxlanılıb. Məlum olub ki, o əvvəllər də sağlamlığa zərər vurma maddələri ilə məhkum edilib. Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Babaxan Cinayət Məcəlləsinin 126.1-ci maddəsi ilə təqsirli bilinərək 4 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. O cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Hökmdən narazı qalan təqsirləndirilən şəxs cəzasının şərti hesab olunmasını istəsə də apellyasiya və daha sonra kassasiya şikayətləri təmin edilməyib.